Usikum ibadallah bitəqvallah inşallah. İndi eləcəyim mövzunu da dəfələrlə eləmişik, ayrı-ayrı cümlələrlə, ayrı-ayrı ibarətlərlə. Bəzən bizə elə gəlir ki, biz müstəhəb işlər görməklə işimiz bitdi. Həll elədi işi. Allah elə bunu, məndən bunu istəyirdi, elədim, qutardım. Yenə təbii ki, müstəhəblər gözəldir. Müstəhəb Allah özü buyurub onları. Müstəhəb, yəni Allahın bəyəndiyi işlər. Zikirlərdir, dualardır, xeyir, bəzi işlərdə bir çox işlər. Çox gözəl. Amma bu əsas deyil axı. Bu əsas deyil, bununla bizim işimiz bitmir. Elə bil ki, mən namaz qılmıram. Namaz vacibdir, əsas namazdır. Gəlib oturmuşam namaz qılınan yerdə, namazı qılmıram, başlayam onun təqibatını eləməyə, zikirlərini eləməyə. Təsbihat Fatimə Zəhra salamullah əleyhan elədim, durdum, getdim ki, vəssalam, işim bitdi. Amma namaz qılmadım. Və ona bənzəyir bəzən bizim işlərimiz. Əsl məsələ qalır bir kənarda, yapışmışıq bəzi müstəhəblərdən, yenə deyirəm, lazımdır, yaxşıdır, eləmək lazımdır. Amma əsl kök qalır qır. Təsəvvür edin ki, bir ağac əkmək istəyən kökü yoxdur. O ağac, ağac ola bilər, köksüz ağac. Köksüz ağac görmüşsünüz heç. O ağac yaxşı ağac hesab olunur ki, möhkəm ağac hesab olunur ki, onun möhkəm kökü var, dərin torpağın dərinliyinə gedən kökü var da. Əsas kökdür, əsas əsildir. Bir olmuş hadisəni deyim sizə, ondan da nəticəmizi alaq inşallah. Əli Əkbər Rubayinin bir kitabı var, Əli Əkbər Rubayi. Çox gözəl kitabdır. Mən bilmirəm, Azərbaycan dilində tərcümə olunub yoxsa yox. Olunmayıbsə, inşallah qardaşlar kimlərsə bu barədə, bəlkə də olunub mən görməmişəm. Əli Rubayi, Bəhlül Danəndanın Əhvalatları adında kitabdır. Çox maraqlı, çox gözəl, ibrətamiz hekayələr. Hekayə deyənə nağıl yox, olmuş şeylərdir. Bəhlül Danəndən bilirsiniz də Allah'a şükür kimdir. Bəhlül Danəndə İmam Cəfər qoyub bir məlumat verim, sonra keçim əsl mövzumuza. Bəhlül Danəndə İmam Cəfər Sadiq əleyhissalamın zamanında yaşayıb, İmam Kazimin zamanında, Harun Ər-Rəşdin zamanında yaşayıb və İmam Sadiq əleyhissalamın ən yaxın şagird, xüsusi şagirdlərindən biri olub Bəhlül Danəndə. Sonra da İmam Kazim əleyhissalamın, Harun Ər-Rəşdin, bəzi tarixçilər indi fərqlidir. Bəzi tarixçilər yazdılar ki, Harun Ər-Rəşdin əmsi nəvəsi idi, bəzilər deyir əmsi oğlu idi, bəzilər hətta qardaşı deyir ki, Harun Ər-Rəşdin qardaşı idi. Alim olub. Əsladı Bəhlulun, əsladı Bəhlul olmayıb, onun ləqəbi olub. Bəhlulun əsladı Vəhəb olub, Vəhəb. Vəhəb İbni Əmir, Əmirin oğlu Vəhəb. Niyə bəs ona Bəhlul deyirlər və yaxud Buhlul? Əslində Buhluldur, biz Bəhlul deyirik. Buhlul nə deməkdir ərəb dilində? Buhlul o kəsə deyirlər ki, gülər üzlü, xoş üzlü, xoş simalı insanlara, şad və şən insanlara deyirlər Buhlul. Bu cürə üzlü insanlara. Bəhlül də o qədər gözəl siması var idi, şən idi, gözəl ruh, əhval ruhiyyəsi var idi. Ona Bəhlül deyirdilər. Danəndə sözü farslardan keçib. Dana, dana, yəni bilən. O Bəhlül ki, bilirdi, alim idi. Həqiqətən də əsrin alimlərindən olub. Bir günlərim Harun Ər-Rəşid ki, İmam Kazım əleyhissalamı özü üçün böyük xətər hesab elirdi, öz taxtı tacı üçün, öz hökuməti üçün xətər bilirdi, alimlərə belə bir göstəriş verir. Onları dilə tutur ki, fətva verin ki, nəuzi billah, əstəuzi billah, güya İmam Kazım əleyhissalam dindən çıxıb. Alimlərin əli ilə elətdirirdilər bəzən hakimiyyət, əhl-i beytə, imamlara, möminlərə, alimlərin əli ilə vururdular. Və o zamanın da alimlərindən biri Bəhlul idi. Vəhəb İbni Əmir. Elə Harun Ər-Rəşidin öz yaxın qohumu. Harun Ər-Rəşid Bəhlula da göstəriş verir ki, qətil fərmanını da sən verəcəksən. Qətil fətvasını da sən verməlisən, Bəhlula deyir. Bəhlul İmam Kazım əleyhissalama məktub göndərir, bir xəbər göndərir. İmam Kazım zindanda idi, Harun Ər-Rəşidin zindanında. Xəbər göndərir ki, nə deyirsən, neyniyim? Çünki əgər fətva verməsə, özü öldürəcəklər. Fətva da verə bilməsə, sabah Allahın qarşısında cavab verməlidir. Neyniyim, nə məsləhət görürsən? Bəhlula İmam Kazım əleyhissalam, əlbəttə burada da müxtəlifdir. Tarixlər ola bilsin ki, sabah kimsə dinləyər, eləyər, irad bildirər ki, axı mən bu cür oxumamışam. Bu cürə deyil, müxtəlifdir tarixlər. İmam Kazım əleyhissalam balaca bir kağızın üstünə
cim hərfi yazır, c. C. Cim hərfi yazır və göndərir. C yəni cunun. Cunun yəni məcnun, divanə, ruhi xəstə, üzr istəyirəm, dəli. Məcnun, c. C hərfi yazır, göndərir. Elə bir ki, xəstə sözünün x hərfini göndərir. Misal üçün deyirəm. Üzr istəyirəm, dəli sözünün d hərfini yazır, göndərir. Bəhlul alır, kağızı oxuyur, başa düşür ki, imam nəyə işarə edir? Yəni, özvü qoy məcnunluğa, özvü qoy divanəliyə və o gündən Bəhlul danəndə özün qoyur divanəliyə. Bu bir tarixdir. Bəzi tarixçilər bunu qəbul eləmirlər. Deyirlər ki, yox, Bəhlul danəndə elə bir alim idi ki, cəmaat onu başa düşmürdü, ona dəli deyirdilər. İndi də var, görsən, məsələn, Einsteinə görsən, indi mən müqayisə eləmir amma, bəzilər Einsteinə deyirlər ki, bu başdan xarab kimi aparır özün, o boyda alimə, o boyda fizikə. Özün elə cürə aparırdı ki, cəmaat onu dərk eləyə bilmirdi, başa düşə bilmirdi və onun abu havasına, onun o halına deyirdilər ki, bu məcnundur. Xülasə, bununla işimiz yoxdur. Bildiniz də, yəni kimdir bu Bəhlul danəndə? Xülasə, bir günlərim zamanənin, dövrün böyük sufi alimlərindən olan Cüneydi Bəğdadi, Bəkdadını eşitmişsiniz, Cüneydi Bəğdadi böyük ariflərdən, sufi ariflərindən olub, öz müridləri ilə, öz şagirdləri ilə çıxır seyrə. O vaxtı sufilər, ariflər belə eləyirdilər. Müridlərini də, şagirdlərini də götürürlər, çıxırlar və onlara təbiəti mütaliə elətdirirdilər, təbiətdən təcrübələr keçirdilər və s. və ilaxir. Hadisələri gözlərini istəyirlər, şahid olsunlar. Cüneydi Bağdadi xəbər alır Bəhlul Danəndədən. Deyirlər ki, deyir ki, istəyir ki, Bəhlul Danəndə ilə görüşsün. Müridlər, şagirdlər mane olmaq istəyir. Ustad, sən kim? Bəhlul kim? Divanənin biri, xəstənin biridir, səhralıqda da ancaq. A, bu uşaq uşaqla oynayır, çubuğun üstünə minir, at sürür. Sən bununla görüşməyisin. Bu boyda ustad, bu boyda şeyx, şeyx deyir, yox. Mən onunla görüşməyisin. İsrarla bildirir ki, mən görüşmək istəyirəm. Xülasə, müridlər, şagirdlər topalaşırlar, Bəhlul danəndəni axtarırlar, tapırlar. Şeyx Cüneyd yaxınlaşır, Bəhlula salam verir. Bəhlul salamın cavabını alan kimi deyir, kimsən? Olsa sor, sən kimsən? Deyir, mən Bağdadın şeyxi, şeyx Cüneydi Bəğdadiyəm. Bəhlul baxır, deyir, hə, o insanlara mürşidliyə eləyən, mürşid yəni irşad verən, onların elmini, mənəviyyatına inkişaf verən, inkişaf elətdirən, buna deyirlər, mürşid. O, cəmaata mürşidliyə eləyən sənsən, o məhşur alim, arif sənsən, deyir, bəli, mənəm. Deyir, yaxşı, deyir ki, Bəhlul soruşur ondan. Deyir, deyir, görüm, yeməyin qaydasını bilirsən, yemək yeməyin, ədəbin bilirsən. Şeyx Cüneyd baxır, biraz təbəssüm eləyir indi, məsələn, öz aləmində biraz təvazu. Deyir, əlbəttə ki, bilirəm. Necə yiyirsən, yeməyə necə oturursan, deyir, görüm, necə yemək yiyirsən. Şeyx Cüneyd Bağdadi deyir ki, əvvəl yeməmişdən qabaq gedirəm, əlimi yuğuram. Müstəhəbləri deyir də, əlimi yuğuram. Əyləşəndə bismillah deyirəm. Öz qarşımdakı yeməyə baxıram, başqasının ağzına baxmıram, bunlar hamısı ədəb qaydalarda yemək süfrəsində. Başqasının qabına baxmıram, görüm neçədən dolma idi, başqasının dolmasını mən deyirəm. Tikəni kiçik götürürəm, sağ tərəfdən ağzıma yaxınlaşdırıram, çoxlu çeynirəm, doymamış süfrədən dururam, yemək yiyərkən haqqı nəzərimdən qaçıtmıram, yemək yiyərkən Allah həmişə yadımda olur, şükür eləyirəm yeməkdən sonra, axırda da doymamış dururam, gedib yenə də əlimi yuram. Bəhlul ayağa qalxır, deyirsən, iş yemək qaydasını da bilmirsən ki, deyir, gedir. Şagirdlər, müridlər deyir ki, ustad gördün, səhər dedik də, bu xarab, başlı xarabdır bunun. Görsən ki, sən boyda alimə nədir, bu boyda gözəl sözlər dedin, bəh-bəh, nə gözəl sözlər dedin ustad, amma buna bax gör, nə dedir, deyirsən, yemək qaydasını bilmirsən. Ustad baxır bunlara, gülür, deyir, yox, çağırın onu, getməsin. Sözün düzün elə dəlidən eşit. Belə deyir, gedir. Sizin dediyiniz dəlidən. Yenə gedir, yaxınlaşır, çağırır onu, Bəhlul çörkür, deyir, kimsən? Deyir, mən yemək qaydasını bilməyən Şeyxi Bəğdadi. Yemək qaydasını bilməyən Şeyx Bəğdadi. Deyir, hə, yemək qaydasını bilmirsən, deyə görüm, yaxşı. Sən onda danışmaq qaydasını bilirsən, heç olmasa danışmaq necə olur, necə danışırlar. Bəhlul, üzr istəyirəm, Şeyx Cüneyd deyir ki, bəli, danışmağın qaydasını bilirəm. Danışmaq bu cürədir ki, lazım olan qədər danışıram, çox danışmaram. Yəni, mənim kimi də öyrəydi, çox danışmırdı. Hesab kitabsız
Heç kimin qarşısına çıxmaram. Əvvəl hazırlaşaram, sonra çıxaram. Müxtəsər danışaram. Müxatəbin başa düşə bildiyi dildə danışmağa çalışıram. Da elə məsələn elə adamlar var, elə sözlər deyir ki, heç kim başa düşmür ki, bu nədir? Axırda deyir, bəh-bəh, nə qəşəng danışdı. Çalışıram insanların başa düşdüyü dildə danışam. İnsanları Allaha dəvət eləyirəm, onun peyğəmbərinə dəvət eləyirəm. Cəmaatı yoracaq qədər danışmıram. Danışanda zahiri və batini elmlərə riayət edirəm. Bu natiqliyin özünün bir qaydasıdır, xitabətin özünün qaydasıdır. Onu xətiblər bilirlər. Mən bu işlərə əməl eləyirəm. Bəhlul yenə qalxır ki, deyir, sən nəyin ki yemək yeməyə bilmirsən, heç sən danışmağı da bacarmırsan ki. Yenə gedir. Şeyx Cüneyt qaçır bunun dalıcıdan. Ustad, şagirddə yenə ay ustad, başım bırax onu. İnandırmağa çalışırlar ki, bu dəlidir. Əl çək bundan da, sən boyda adam düşmüsən, bunu dalıcıdan deyir, yox, heç nə demir. Qaçır dalıcıdan. Gedir yenə Bəhlulun yanına çatır, Bəhlul baxır ona, deyir, nə istəyirsən, eysən məndən. Sən nə yemək yeməyə bilmirsən, nə danışmağa bacarmırsan, heç olmasa de görüm. Axşam yatmaq ədəbini, qaydalarını bilirsən, heç olmasa. Yatmaq, adı yatmağın, ədəbin bilirsən, bilmirsən. Deyir, əlbəttə ki, bilirəm. Və başlayır Peyğəmbərin hədisini ona deməyə ki, işa namazından sonra nə bilim, dəstəmaz al ginən, zikir de ginən, namaz qıl ginən. Də siz hamınız bilirsiniz, o qaydaları, o müstəhəbbatları bir-bir Bəhlula deyir. Bəhlul yenə qalxır ayağa. Deyir, nə sən yemək yiyə bilmirsən, nə danışmağa bilmirsən, nə də yatmağa bilmirsən. Şeyx Cüneyt düşür bunun ayaqlarına. Dedi, qəbul eləyirəm. Şeyx Cüneyt Bəğdadi deyir, o boyda arif. Qəbul eləyirəm. Mən başa düşdüm, bilirəm ki, nadanam, bunları bilmirəm. Qurbətən ilallah bunları mənə örgət sonra get. Allaha xatir et olmasa bunları mənə örgət ginəm. Bəhlul baxır, deyir, nadanlığı boynu aldığı üçün deyəcəm. Da özün etiraf edirsən, ona görə deyəcəm. Əvvəla bil ginən ki, sənin bu dediklərinin heç biri əsas döyür idi. Kök bəyax dedimi? Kök deyir bunlar. Namaz qılmayıb zikir eləməyə bənziyir bunlar. Bu mənim öz sözümdür. Bil ginən ki, yemək-yeməkdə əsas məsələ o bismillah ki dedin, o əl yumaqdır, tikəni az götür, başqasının boş qabına baxma falan. Bunlar əsas deyir. Yemək-yeməkdə əsas məsələ tikənin böyüklüyü, balacalığı deyir. Tikənin halallığıdır. Halal süfrədə otur ginən. Qarşındakı haram olsa 1000 dəfə də orada bismillah de, xeyri yoxdur. Qoy indi öz misalımı çəkim. Götürün, üzr istəyirəm, İraq məclisimizdən, məscidimizdən, minbərdən. Götür, donuzu üzü qibliyə bismillahdan kəs. Halal olacaq o. Donuzluqdan çıxacaq. Haram, Bəhlul bunu deyir. Haramın üstündə 1000 dənə bismillah de, xeyri yoxdur. Əsas məsələ tikənin halal olmasıdır. Əgər haram tikiyə də 100 dəfə bismillah oxusan, bütün ədəb qaydalarını riayət eləsən də xeyir olmayacaq. Və ürəyin qaralmasına gətirib çıxardacaq o haram tikiyə. Bu bir. İki, danışıqda əsas məsələ budur ki, gərək ürəyin pak ola. O bəzilər deyir, taxtanın altı təmiz olsun. Ürək pak ola danışanda, niyyət düzgün ola danışanda, söz Allah rızası üçün, Allah xatiri üçün olsun danışanda. Mən birdən bunu deyərəm, filan kəs məndən inciyər, qoy deməyim. Yox, qoy incisin. Əgər Allah bunu istəyirsə, əgər Allah bunu deyirsə, Allahın kəlamıdırsa, onda Allah deməyir, da ki, birdən cəmaat inciyər. Yox, demək lazımdır. Əgər bunları düşünsən, bu dünyanın xatirin olsa, kiminsə xoş gəlsin deyə, kimsə birdən məndən inciyər deyə deməyim, çəkinim durum qıraqda, ondan sonra sus ginə, danışma ginə. Bəhlul deyir bunları. Üç, yatmağın da əsas ədəbi budur ki, yatanda yerinə girən vaxtı, yatdığın vaxt sənin ürəyində heç bir kəsə nə düşmənçilik olmamalıdır, nə kin olmalıdır, nə küdurət olmalıdır, nə həsadət olmalıdır. Əgər belə ürəklə yatağa girdinsə, əsas məsələni elədin. Aydın oldu bu üç məsələ. Başa sala bildim nə isə. Qardaşlar, əsasa diqqət eləyək. Şeyx Cüneyt öpür Bəhlulun əllərindən, onun axır aqibəti olması, yaxşı olması üçün dua eləyir və ayrılır gedir. Oradan uzaqlaşır gedir. Qardaşlar, əsas məsələ qalıb bəzən bir kənarda, biz bəzi zikirlər təsbih əlimizdə deməklə
Bilmirəm ya özümüzü kiməsə göstəririk. Mən şərti deyirəm, ha, heç kim şəxsən özünə götürməsin. Götürsəz də lap yaxşı. Belə söz deyirik ki, kimsə özünə götürsün də. Bəzən mənə deyirlər ki, sözü mənə deyirdin, hələ bə səhə deyirdim. Hələ bə səhə deyirdi. Bəs bura nəyə çıxıb, nəyə danışacağıq, qardaş? Bəs sözü deyirəm ki, həm özümə deyirəm, həm sizə deyirəm də. Bəs sözü deyirəm ki, götür də. Bəs sözü deyirəm ki, dəyişək də, düzələk də. Əsaslar qalıb bir kənarda. Allahın bizə buyurduğu ən əsas vacib məsələlər qalıb bir kənarda. Əlimdə təsbih, düyməmi xırtdaya kimi düymələmişəm. Elə bilirəm ki, vəssalam, məndən yoxdur, cənnət mənə gözləyir. Mənim həsrətimdədir cənnət. Bir Elnur gəliydi, mən də rahat olaydım. Yox. Nə qədər ki, bunlara riayət eləməmişik, min dəfə bismillah de, min dəfə təsbih çevir, bunların bir xeyri olmayacaq. Vəssalamu aleykum və rəhmətullah.